Şəhid baş leytenant Samid Əkbərovun xatirəsinin əbədiləşdirilməsi üçün doğulduğu Lənkəran şəhərinin Boladi kəndindəki evinin qarşısında xatirə lövhəsinin açılışı olub. Tədbirdə şəhidin ailə üzvləri, doğmaları ilə yanaşı təhsil aldığı Ali Hərbi Məktəbin məzunları da iştirak edib. Açılış mərasimində şəhidin yaxınları onun vətən uğrunda göstərdiyi şücayət və fədakarlığından bəhs ediblər. Samid deməli olar ki, öz ömrünü həmişə də lap uşağı illərindən ki, vətənpərvər olduğunu hələ necə deyirlər, məqsəd olmuşdu qarşısında. Samidin belə vətənpərvər olmasından ötürü, torpaqların azad olmasından ötürü canından keçməyə həmişə hazır olduğunu bildirirdi. Sonra da axşam üstü mənlə danışdı, dedim ona, yuxu görmüşəm. Tan gəldi, çıxdı mənim soldatımın üstünə, əziz soldatımı, özü şəhid olan günü. Mənim üçün dua elə. Dedim, bola namaz üstə, gecə gündüz dua eləyirəm də. Telefonu qoydum, gəldim namaz qılırdım. Namaz qılanda yenə dua elədim. Birdən-birə onun televizoru söndü, özünün xüsusi televizoru vardı. O söndü. Sonra onun bilən nəyisə var idi, elə bir signal gəldi də bizə, başa düşmədi. Ona ayır, üç dənə bir şey oldu, dalmadan. Sən demə, həmən vaxtı, saat 6-da onu vururlar. Samid Əkbərov Qarabağın azad olunması uğrunda igidliyi ilə seçilən qəhrəman oğullarımızdan biri idi. O 1983-cü il yanvarın 23-də Lənkəran rayonunun Boladi kəndində dünyaya gəlib. Kiçik yaşlarından hərbiçi olmaq istəyi onu bu fikrindən daşındıra bilməyib. Elə bu istəklə də Samid 2000-ci ildə Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinə daxil olub. Peşəkar zabit kimi yetişdikdən sonra o könüllü olaraq cəbhəyə yollanıb. Çünki onun da hər bir azərbaycanlı kimi düşməndən alınacaq qisası var idi. Bu müddət ərzində Samid dəfələrlə düşmənin diversiya təxribatı qrupunun qarşısını alaraq onlara lazımi dərs verməyi bacarıb. Onun bir arzusu var idi, zəfər qoxulu Qarabağı düşməndən azad görmək. Nə yazıq ki, bu istək Samidə nəsib olmadı. O, 2008-ci il noyabrın 8-də döyüş tapşırığını yerinə yetirərkən düşmən snayperi tərəfindən açılan atəş nəticəsində şəhadətə qovuşub. Doğma Qarabağı azad görmək ona nəsib olmasa da bugün onun ruhu şaddır. Əziz xatirəni sonsuz sevgi və ehtiramla anırıq. Şəhidim, ruhun şad olsun.